Baxaram ki, hara düşüm, dilənsə eləyirəm ki. Mən məktub yazmışam, bəli. Məktub yazmışam, məktubda cavab yoxdur, qadan alam. Şikayətçi qeyd edir ki, onun qoluna əməliyyat edən Sumqayıt xəstəxanasının həkimi onu şikəst qoyub. Hara müraciət etsə də onun şikayətinə baxan yoxdur. Mən 2017-nin noyabr ayında mənim qolumdan ağrı verdi, köhnə sınığım var idi qolumda. Ağrı verdi, getdim həkimə, Sumqayıt travmatologiyasına, Sumqayıt travmatologiyasında Fuad doktoru var. Travmatologiya, orada Ağayev Fuad doktoru var. Ağayev Fuad doktoru mənə qarşıladı, mənə sınıq elədi, dedi ki, sənin qolu, sən əməliyyat edəcəm, bir əməliyyatdan 3 ayda orada düzəldəcəm. Mən getdim, dedim 1500 manat pul yığmaq lazımdır. 1500 manat mən mart ayında zaman əhali mənə, qardaşlar 50 manat kimsə, 100 manat kimsə, 10 manat kimsə yığıldı. Mən yaxşı insanların sahəsində mənə əməliyyat pulu verildi həkimə. Onlar özləri verdilər həkimə. Ancaq həkim mənə bir dəfə dedi əməliyyat edəcəm, 3 ayda orada düzələcək. Mən bir dəfə əməliyyat elədi, düzəlmədi. İkinci dəfə təzədən yanvarın 16-sında əməliyyat edib. Mədədi plastiki götürəcəm buradan. Plastiki götürmək üçün mənim qolumu sümüyün kəsib, qolumu da güdəldim. İndi həmən qolumu sümüyün kəsib, sümüy 5 ayda, 6 ay keçir ki, mənim sümüyün bitmir. Baxın, gedirəm həkimə, həkim deyir ki, get hara şikayət edirsən, elə gələn deyir. Sən deyir, malicəyə gəlmirsən. Mən, hasan mənim malicələr ki, mən malicəyə gedmədim. Mənim vəziyyətim pisdir, mən körpə uşağınla, 6 yaşında mənim körpə qız uşağım var. Mən gedib dilənim, nağarım ki, hara düşüm, dilənsə eləyim ki. Mən məktub yazmışam, bəli. Məktub yazmışam, məktubda cavab yoxdur, qadan alam. Mənim pis vəziyyətimdir. Gör, mən nə qədər almışam, yansın buradan, mən borç xərc edib gəlmişəm, mən çağırmışam. Mən Fuad doktordur, Ağay Fuad doktordur, Sumqayıt şəhərindən. Vətəndaş, sizə səhiyyə naziri kömək eləyəcək. İndi çağırıb da, gəlsin, nabidə düşəsin. Allah canı sağ eləsin, sağ olun, qadan alam. Nabidə düşəsin, gəl, gəl. Oldu. Sağ olun, Allah canı sağ eləsin. Bu həkimlə niyə belə çəkilir, mən bilmirəm. Mətbuata girməyə icazə var? Bəli, mətbuat yox. Sizə özləri girməyə icazə var. Çanda söhbət.